Çalar sesleriz gezbin İsfahan boyu. Elimde hak kılıncı kestim bütün cihan boyu. Tanrı vedetmedi torpah mən fethelədim. Bir nəfsə bir də yoldan dönənə nifrət elədim. Cengi vurur torpaqdan ölülər ayağa qalxsın. Ədalət hökmədənə qədər qoy qanımız axsın. Yulsun müqəddəs torpaqlar təmiz qanla. Savaş başlayıb ölümə düzlər. Close smelling like trees digging up by my boots and weeds. My truth bleeds right back in the arm. No scar but I left my mark. My friend got clean then no deed. Life is just that dark. Close smelling like trees digging up by my boots and weeds. My truth bleeds right back in the arm. No scar but I left. Thank you.